Elə qalmaqal demişkən, sizin, mən çox bəyənirəm. Mən hesab edirəm ki, qadına yaraşırsa, it's okay, no problem, geyinsin. Yəni, yox, qadına yaraşırsa yox. Müğənni giyinə bilər. Normal insanlar geyinməməlidir. Təbii ki, biz sənət alələrində. Bu jurnalistlər nə istəyirsin geyiminizdən? Niyə bu qədər müzakirə olunur? Yox, onlar heç bir jurnalist onu pis yazmayıb. İndiyə kimi bütün jurnalistlər onu sevə-sevə paylaşıblar, yazıblar, çox da tərifləyiblər. Hamı da çox bəyənib. Sadəcə o bəzi insanlar ki var, özləri həyatda o qədər səhv düşüncəlidirlər ki, kiməsə sənətinə görə, qiyiminə görə yəni qiymət verə bilirlər. Yəni bu haqqı özlərində tapırlar, hiss edirlər ki, hə, mən mütləq fikir bildirməliyəm. Hansı ki, o insanı nə mən tanımıram, nə onun varlığından xəbərdar deyirəm, nə də onun fikri mənə maraqlı deyil. Yəni boş yerə vaxt sərf edirlər. Kommentləri çalışıram, oxumayım, amma jurnalistlər də çox bəyəndilər. Yəni mən səhnədə fotosessiyamızla səhv etdirəmsə bağlı fotosessiya. Səhnə adamı normal insanlardan seçilməlidir. Əgər bir müəllimə məktəbə elə giyinib gələrsə, bu gülünc görünər. Təbii ki. Yəni, bunu edə etik bilməz. Olmaz. Bəli, olmaz. Bunu həkim də edə bilməz. Normal deyil ən azından. Və səhnə adamının giyimi, əgər həyatda normal insanların giyimindən seçilmirsə, bu da səhvdir. Yəni, səhnədə olmaq... Yəni, siz düşünürsünüz ki, həm səhnədə, həm real həyatda fərqlənməlidir sənət əlbəttə, adamları. Əlbəttə. Çünki yəni, bəzi sənət adamları real həyatda çox belə sadə görünürlər, müqayisə ediləsi olmaq. Sadə olmaq olar, amma mən insanlara hörmətlə yanaşıram. Yəni ki, özümə əziyyət verirəm, amma məndən kimsə şəkil çəkdirmək istəyir, götürək ki, mən adi geyimdəyəm, makyajsızam. Övladımdan alış-verişə çıxmışam, götürək. Misal üçün. Mən mütləq şəkildə çalışmalıyam, elə bir görkəmdə olum ki, mənə yaxınlaşan insanın şəkil çəkdirim, onu məyus etməyim və həm də onu məyus etməyim, məni efirdən başqa cür görüb, də həyatda görüb qaçmasın, yəni fikirləşməsin. Vay, həyatda filan kəsi gördüm, nə gündəydi. Var da elə deyirlər. Ona görə... Bəs sizin həyatda kimisə görüb, vay, filan kəsi gördüm, nə gündəydi deyiniz? Mən insanlara olub, elə qiymət verirəm. Belə mən şey. İnsanlara surətinə görə, yəni qiyiminə görə ən sonra baxdığım şeydir. Mən insanların ilk münasibəti və mən çox hissiyyatlı insanım, empat deyirlər mənim kimi insanlara. Mən qarşımda olan insanın mənə münasibətini üzü gülsə belə hiss eləyə bilirəm. Hətta başqasının ağır acısını özümdən keçirə bilirəm. Yəni, bir insan ağlayırsa, mən mütləq ağlayacağım. Yəni, özümü idarə edə bilmərəm. Yanımda kimsə ağlasa, gözlərim də olacaq. Yəni, insanların sevincinə, kədərinə şərik olmağı bacarıram. Və buna görə də kimsə məndən söhbət edəndə, yəni, onun saxtakarlığını belə hiss edə bilirəm. Yəni, ən son baxdığım insanın makyajlı və yaxud makyajsız olması ola bilər, insanın hansı geyimdə olması ola bilər.